rituali 2 ağlınla idarə et, qəlbinlə apar. 6-cı fəsil. İnsani münasibətlər ritualı. Öz yaxını ilə maraqlanmayan şəxs həyatında böyük çətinliklərlə üzləşir və ətrafındakılar üçün böyük təhlükə yaradır. Məhz belə insanlar üzündən bütün bədbəxtliklər başlаyır. Alfred Adler Evə qayıtdıqdan sonra mən Julianın eşitdim fikirlərinin euforiyasında idim. Onlar o qədər mənalı idi ki, onları illər əvvəl özüm fikirləşib tapmadığım üçün təəssüflənirdim. Ax o onlar məni o qədər gərginliklə və ağırlaşmalardan qoruya bilərdi. Bu liderlik zəkasından istifadə etmiş olsaydım, kim bilir, indi şirkətim hansı uğurları qazanardı. Sonra beynimə şirkətimi 10 il sonra necə görmək istədiyimlə bağlı fikirlər məşğul etdi. Təsəvvür etdim ki, biz bütün planetdə öz fəaliyyət sahəmizə görə ən qabaqcıl şirkət olmuşuq. Nə qədər işçiyə inkişaf imkanı yarada biləcəyimi və neçə insanın həyatını birlikdə xilas edə biləcəyimizi təsəvvür etdim. Üzümdə qeyri-iradə təbəssüm yarandı. Yenidən arzlarım yarandığı üçün sevinirdi. John Sak bir zamanlar demişdi: "Mənim arzlarım və kabuslarım var idi. Mən kabuslarımın öhdəsindən arzlarımın sayəsində gələ bilirdim. Bütün tanıdığım uğurlu şəxslər hamısı xəyalpərəst insanlar idi. Onlar dərin düşüncələr vasitəsilə öz böyük arzularını aşkarə çıxarır və sonra cəsarətlə onu həyata keçirirdi." Biz qlobal texnologiyaları yaratmağa çalışan həvəskar gənc sahibkarlar olduğumuz zaman mən saatlarla sakit oturub gələcəklə bağlı böyük arzular xəyal edirdim. Biznes inkişaf etdikcə onunla bağlı qayğılar da artmağa, mənim sakit anlarımsa azalmağa başladı. İnanırdım ki, ikinci dəfə həyata gəlməyə nail olmuş Julianla görüş məni həmişəli dəyişəcək his edirdim ki, məndə uzaq görən liderlərə məxsus xüsusiyyətlər var idi. Sadəcə onlardan düzgün istifadə etməyi öyrənməli idim. Və Juliandan öyrəndiyim liderlik sistemi mənə bu yolu göstərdi. Məndə gələcəyə böyük ümidlər yaranmağa və qeyri-müəyyənlik buludları yoxa çıxmağa başladı. Özümdə yeni enerji, ruh yüksəkliyi və təzələnmə hiss etdim. Həmin axşam iş otağımdakı stolun üstündə Həmişə qalan bloknotun vərəqinin birini qopardım. Artıq axşam saat 2-ni keçməsinə baxmayaraq, öyrəndiklərinin hamısını yazmağa başladım. Uzaqgörən liderlərin birinci ritualını gəlirlərini məqsədinə birləşdir və bu rituala bağlı bir çox əbədi liderlik həqiqətlərini öyrənmişdim. Julian həm də bu rituaların 8 olduğunu bildirdi və onlardan ikincisi barədə tezilə məni məlumatlandıracağına söz verdi. İkinci ritual məndən ağlımla yönləndirib ürəyimlə rəhbərlik etməyi tələb edəcəkdi. Və mən bilirdim ki, hələ öyrənəcəyim çox həqiqətlər var. Öyrəndiklərimi kağıza köçürdüydükdən sonra bu bilikləri necə tətbiq edəcəyimlə bağlı yollar axtarmağa başladım. Julian artıq məni fəaliyyət çatışmazlığı azlanan nəzəriyyə barədə xəbərdar etmişdi. Bu nəzəriyyəyə görə, liderlikdə problemlərin çox zaman liderin öz xoşxərməmlərini həyata keçirə bilməməsi səbəbindən yarandığı iddia edilir. İş dünyasındakı şəxsi təcrübəmdən də bilirdim ki, səmərəsizlik insanların şəxsi intizamı riayət etməmələri, doğru bildiklərini və görməli olduqları işi görməmələrindən irəli gəlir. Onlar Biznesdə və həyatda vacib olanı etməyib, asan və ikinci dərəcəli işlərə qaçır. Və sonra bir gün həyatın sonuna yaxın onlar bunu dərk edir və həyatda nəyə nail ola biləcəklərini başa düşürlər. Onlar itirdikləri imkanlara və şanslara görə peşmançılıq keçirirlər. Lakin təəssüf ki, o zaman çox gec olur. Bu bir misala oxşayır. Əgər gənclik bilsəydi, əgər qocalıq qoysaydı Global texnologiyaların gələcəyi barədə çox fikirləşdim. Ürəyimin dərinliklərinə baxdım və şirkətimin insanlığa necə töhfə verəcəyi barədə düşündüm. Beynimdə formalaşan planları işçilərimi necə bildirəcəyim və onları arzularının həyata keçməsinə yardım etdikcə öz arzularına çatacaqlarını inandıracağım barədə düşünməyə başladım. Gələcəyə dair yeni planlarımın insanların həyatını dəyişəcəyini və işçilərimi gördükləri işin həqiqətən də vacib olduğuna necə inandıracağımı xəyal etməyə başladım. Sonra mən Julianın sözləri ilə desək, necə azad edən ola biləcəyim barədə düşünməyə başladım. İnsanların yüksək istedadını məhdudlaşdıran deyil Azad edən lider olaraq öz rolumu xəyal etməyə başladım. Hər bir xırdalığa nəzarət etmək əvəzinə, mən işçilərimə gördükləri işə görə daha çox məsuliyyət hiss etmək imkanı verməli idim. Şirkətimin inkişafı ilə bağlı metodlar fikirləşmək yerinə, onun gələcək məqsədini müəyyənləşdirməli idim ki, insanlar öz işinə daha çox yaradıcı və bacarıqlı yanaşsın. Onlara iş əsnasında inkişaf etmək imkanı yaratmalı idi. İşçilərimə daha çox inanmalı, bacardıqları işi etmə imkanı verməli və onları daim nəzarətdə saxlamamalı idim. Və mən hər şeydən əvvəl öz liderlik xüsusiyyətlərimi dəyişməli idim. Bir daha səsimi uzatmamalı, mən mübahisələr etməməli idim. İnsanların da onunca danışmamalı və səllər olmamalı idi manipulyasiyalardan və insanlara hər xırdalığa görə ilişməkdən əl çəkməli idim. Əlbəttə, şəraitin tələbinə görə mən güclü və qəti olmalı idim. Buna şübhə yox idi. Lakin, Çuliyanın da dediyi kimi, mən nəfsümü mübarizə apardığımı bilməli idim. Başa düşürdüm ki, özümü və öz liderlik stilimi onun dediyi kimi əbədi prinsiplərə uyğun idarə etməyi öyrənməli idim. Bu mənim Qlobal texnologiyaların işçiləri üçün edə biləcəyim ən az bir iş idi. Julianla görüşümüzə qalan günlər hiss olunmadan tez keçdi. Mən onu görməyi o qədər istəyirdim ki, gecələr də gözümə yuxu getmirdi. Onun Himalay dağlarında öyrəndiyi biliklər həyatımın bir hissəsinə çevrildiyi andan özümdə gözlü enerji axını hiss etdim. Heç bilmirəm niyə. Məncə bu O cənnətlərin ilk uşaqları anadan olanda hiss etdiklərini oxşuyurdu. Bu, həyəcanla etirasın birləşdiyi, əvvəllər hiss etmədim sevincli oyanışa bənzəyirdi. Bu həyəcanın bir anını belə ötürmək istəmirsən və nəhayət onu yaşadığın üçün minnətdarlıq hiss edirsən. Chunyanın öyrətdiyi prinsiplərin tətbiqindən artıq bir neçə ay sonra şirkətin daxilində nəzərə çarpan dəyişikliklər baş verməyə başladı. Mən daha açıq və ədalətli olmağa, işə daha çox maraq göstərməyə, başqalarının maraq və fikirlərini nəzərə almağa başladım. Sevincli həyəcanın tədricən başqa işçilərə də keçməyə və mən onlarla qlobal texnologiyaların daha parlaq gələcəyi barədə xəyallarımı bölüşməyə, birlikdə işlədim insanların qayğısına qalmağa, hətta çitdi xanım olan köməkçim Ariel zarafat edirdi ki, Məni başqa daha mərhəban və ağıllı sivilizasiyadan olan biri ilə əvəz ediblər. O, bir az cütdü tonla bildirmişdi. Fərqi yoxdur sizdənə baş verib, cənab Franklin. Lakin hamı dəyişikliklərdən razıdır və ümid etdilər ki, siz bunu davam etdirəcəksiniz və hələ də heç kim anaya bilmir ki, siz dayanacaqda asılmış bizim şirkət devizimizi yandırdınız. Bu hadisə qlobal texnologiyaların tarixinə yazılacaq, buna əmin olun. Nəhayət çömək günü gəlib çatdı. O isimdən çıxıb Juliyanın təyin etdiyi görüş yerinə, şəhər məryanının arxasındakı parka doğru irəlilədikcə barmaqlarım Juliyanın mənə verdi ikinci bulmacı ilə oynamağa başladı. Ritual 2. Ağlınla idarə et, üyəyinli apar. Axı bunun mənası nə idi? Mən fikirləşdim. Bu vaxtadək Çoliya mənə bir çox dəyərli məlumatlar vermişdi. Onlar çox güclü və o qədər də praktik idi. Lakin bu, ürəyinlə apar məsələsi məni bir az düşündürdü. Ümid etdim ki, Çoliya mənə elə salmır. Çoliya söz verdiyi kimi məni parkda gözləyirdi. Başqa bir isti yay günü olmasına baxmayaraq, o yenə də həmin rahiblərin Bilikləri sahəsində həyatını dəyişdirən rahiblərin ənənəvi geyimində idi. Lakin qərbəsi oy idi ki, bu gün o rok ulduzlarının və film aktyorları kimi dəbli günəyinə də taxmışdı. Ciddiyyət insanı mat qoyurdu. "Əyəla körgəliyim var, Julian." Onun çiyninə toxunaraq bildirdim. "Səni yenidən görməyimə şadam, dostum." Bilirdim ki, xoşuna gələcək. Bunu ötən gün küçədə Cavan satıcıdan almışam. O mənə dedi ki, görünüşümdə yenilik etməliyəm. Mən də etdim. Süylən gülümsədi. "Onsuz da gözlərimi günəşdən qorumaq üçün onlara ehtiyacım var." Bir anlıq səmaya baxaraq bildirdi. "Uzaq görənliyini itirməmək üçün elə deyilmi?" Nümunəvi şagirt tonu ilə cavab verdim. "Doğru vurğuladın, Peter. Deyəsən, səni düşünməyə vaxtın olub." Elədir ki, var. Əslində sənin məsləhətinə qulaq asaraq öyrətdiyin liderlik biliklərini düşünməklə kifayətlənməmişəm. Onları həyata keçirməyə başlamışam. Çox gözəl. Bilirdim ki, səninlə bu görüşə gəlməkdə səhv etmirəm. Bilirdim ki, müdriklərin mənə öyrətdiyi əbədi biliklərdən faydalı istifadə etməyi bacaracaqsan. Müdriklər deyərdi ki, şagid hazır olduqda Müəllim həmişə tapılar. Sən də lap vaxtında gəlib çıxdın Julian. Şirkətdə işlər hədəqədən çıxmışdı. Bunu indi başa düşürəm. Təkcə bu bir neçə gündə sənin öyrətdiyin dərsləri tətbiq etməyə başladığım zaman mən müsbət dəyişikliklərin baş verdiyini şahid oldum. Öz uğurumdan razı halda bildirdim. Bilirəm ki, hələ çox tezdir və həqiqi dəyişikliklər vaxt tələb edir. Lakin Demək istəyirəm ki, nəsə artıq dəyişməyə başlayıb. Sənin öyrətdiyin liderlik prinsipləri barədə bütün menecerləmə və rəhbər vəzifədə olan işçilərimə danışdım. Əvəzində onlardan xahiş etdim ki, bu bilikləri bütün işçilərlə bölüşsünlər ki, biz hamımız birlikdə müdrikləşək. Sənin də bildirdiyin kimi, liderlik vəzifə və ya titul deyil. Liderlik hərəkətlərdir. Mənim şirkətimdəki istənilən insan, müavinimdən tutmuş adi satış işçisi olan, kiçik otaqda işləyən, cavan uşağa də hamil lider ola bilər. İndi mən yaxşı başa düşürəm ki, biz dünya səviyyəli şirkət olmaq istəyiriksə, qlobal texnologiyalarda çalışan hər bir işçi liderlik təlimi keçməlidir. Hər kəs bilməlidir ki, uzaq görən lider olmaq nə deməkdir və Həmin bilikləri özü gördüyü işə tətbiq etməlidir. Bizim hər birimiz öz işimizdə lider olmağa can atmalıyıq. Uğurlarını mənimlə bölüşməyi unutma. Əminəm ki, onlardan səndə hələ çox olacaq. Julian cavab verdi. Əslində artıq birini danışa bilərəm. Ötən həftə golf klubdakı görüşümüzdən sonra mən evə qayıtdım və öz liderlik xüsusiyyətimdə nələri dəyişmək istədiklərimizin siyahısını hazırladım. Sənin təklif etdiyin həmin o liderlik auditini etdim. Mən bacardığıqca öz zəif cəhətlərimi siyahıya aldım və onları aradan qaldıra bilmək üçün fəaliyyət strategiyası tətbiq etdim və onların hər birini yox etmək üçün özümə müddət müəyyənləşdirdim. Bundan sonra bir balaca düşündüm və ağlıma axırıncı görüşümüzdə dediklərini həyata keçirməklə bağlı yüzlərlə innovativ ideyalar gəldi. Ağılma gələn ideyalar arasında biri işçilərimin hər birinə öz peşəkar və şəxsi effektivliklərini artırmaq üçün illik 1000 dollarlıq büdcə ayırmaq idi. Sən mənə dedin ki, vəzifələrimdən biri işçilərimin inkişafına xüsusi diqqət ayırmaq və onlara bütün müsbət keyfiyyətlərinin üzə çıxmasında yardım etməkdir. Mən bu vəzifəyə ciddi yanaşmaq və şəxsi inkişafı həvəsləndirmək qərarına gəldim. Onların bu təşəbbüsü eşidərkən necə xoşbəxt olduğunu görməli idin. Bilirəm ki, bu büdcəmdən yetərincə məbləğ aparacaq. Lakin mən bu məbləği xərcləyilmiş qoyulmuş sərmayə kimi görürəm. Dəyindiyin kimi Julian, özünü yaxşı hiss edən işçi yaxşı nəticələrə nail ola bilər. Bəs onlar həmin pullardan necə istifadə etdilər? Proqram hələ indi başlayıb və artıq bir neçə işçimiz öz çəkinə alıb. Eşitmişəm ki, onlardan bəziləri iş saatlarını daha effektiv bölə bilmələri üçün çoxdan arzu etdikləri elektron orqanayzerləri alıb. Başqaları öz büdcəsi motivasiya olunmaya dair kitablar və yolda maşında işə gedərkən qulaq asa biləcəyi eləri audio kasetlərə sərf ediblər. Onlardan biri isə bu büdcədən şəxsi ehtiyacı üçün istifadə edir. O, bu yüzə çox gödəydi və işini yerinə yetirərkən çətinliklə özləşirdi. Belə ki, iş zamanı o tez-tez hündür yerlərdən əşyalar götürməli olurdu. Lakin bu barədə öz rəhbəri ilə danışmaq o tənırdı, çünki hamının ona görəcəyindən qorxurdu. İşdə effektivliyini artırmaq üçün istədik kimi sərf edə biləcəyi şəxsi büdcə əldə etdikdə isə gedib özünə sadə ayaqaltı stol aldı. Onun müdürü mənə bildirdi ki, həmin işçinin məhsuldarlığı 2 qat artıb və o özünü heç olmadığı kimi xoşbəxt hiss edir. Görürəm sən mənim Himalay dağlarında öyrəndiyim həqiqətlərin gücünü hiss etməyə başlamısan. Onların sınaqdan keçə bilməsinin səbəbi çox sadədir. Onlar həqiqətən işləyir. Sənə liderli prinsiplərindən danışdıqdan sonra başıma gələn bir şeyi deyim. Julian, nədir ki, o lider olaraq daha çox risk etməyə, özümü innovator və yeni ideyaların təkanvericisi olaraq görməyə başlamışam. Mən özüm beynimi işlədirib yeni yollar fikirləşib tapmıramsa, işçilərimdən eynisini Necə tələb edə bilərəm. Yenidən mütaliə etməyə başlamışam. Yenidən düşünmək üçün vaxt tapıram. Sənin haqqında danışdığın lider kimi mən də şirkətimin daxilində gündəlik gəzinti təşkil edərək bacardığmla çox insanla tanış olmağa başlamışam. Əvvəllər isə mən üzlüyə suya məhəl qoymayan balıq kimi idim. Culyan uğurlarımı razı halda gülümsəyərək dedi. Risk etmək bacarığı ən gözlü uğur bacarığıdır. Lakin əksər liderlərin liderliyin bu aspekti barədə heç təsəvvürü belə yoxdur. Bizim bir çoxumuz öz təhlükəsiz yerimizdən çıxaraq heç vaxt qeyri-bəyənilik aləminə baş formuruq. Yoq, amma mənə bu barədə belə demişdi. Ağacın nə qədər başını dırmansan, düşmək o qədər asan olacaq. Lakin başqa tərəfdən də Meyvələr məs ağacının başında olaraqı. Uzaq görən nə edirlər? Şanslarından yararlanır. Onlar daim yenilik axtarışındadır və bu onların vərdişinə çevrilir. İllər əvvəl Seneca yazmışdı: "Biz cəsarət etməri, ona görə yox ki çətinliklərlə özləşirik. Biz çətinliklərlə özləşirik, çünki cəsarət etməri." Şirkətimizdəki ovqatı yüksəltmək üçün Əlaqdığım bir daha yenilik barədə sənə danışmaq istəyirəm. Bir dəfə mən məşhur Sinqapur şirkətlərindən birindəki qeyri-adi anana barədə oxumuşdum. Həftənin hər cümə günü onlar şirkətdəki iş saatını 2 saat qısaldırdılar. Əvəzində isə hər bir şöbənin kollektivi bir yerə yığılaraq son zamanlar idarə etməyə dair nəşr edilmiş maraqlı kitablar barədə dan dışardılar. Bu təkcə kollektivin gündəlik qayğılarından ayrılaraq birləşməsinə deyil, həm də şəxsiyyət və kollektivin inkişafına dair yeni ideyalardan xəbərdar olmasına imkan yaradır. Çox gözəl fikirdi. Julian kölgəlikdəki otun üstündə əyləşərək cavab verdi. Mən eyni təcrübənin qlobal texnologiyalarda da tətbiq edilməsinə göstəriş vermişəm. Mənim nəzərlərim bu fikirdən çox xoşlara gəldi. Onlar əvvəllər biznesə dair kitabları oxumağa vaxt tapa-madıqları və müasir idarəçilik trendensiyaları ilə tanış ola bilmədikləri barədə çox şikayət edirdilər. İndi isə onlar bunu etməyə üçün əmhəyə haqq alacaqlar. Fəxrlə qeyd etdim. İnan mənə, Julian dedi. Gələcəkdə bu ideya səni əlavə xərclərdən qoruyacaq. Çünki geridə qalmış fikirlər və köhnəlmiş idarəetmə sistemindən doğan çatışmazlıqlara görə biz sonradan uzunmüddət əziyyət çəkir və onları düzəltmək bizə daha baha başa gəlir. Bəzən bunların nəticəsi hətta daha trajik olur. Sənin etdiklərin qeyri-adi görünə bilər, lakin onlar həm də ağıllı addımlardır. İnsanları hər şeydən öndə tutmaq sənin öyrənə biləcəyin ən müdrik liderlik prinsiplərindəndir. Buna istinad edərək biz səninlə Yoqramanın qədim liderlik sisteminə daxil olan digər prinsiplərlə uzaq görən liderlərin ikinci ritualı ilə ağlınla idarə et, ürəyinlə apar tanış ola bilərsən. Mən də elə bu sözlərin nə məna verdiyini düşünürdüm. Bu, insani münasibətlər və rabitə qurmaq incə sənətidir. Hər bir həqiqi liderin davamçıları ilə sıx bağlar qurmaq təcrübəsi var. O, gələcək xəyallarını işçilərinə aydınlatmaq, onları ardınca aparmaq və fəal iştirakə cəlb etmək kimi qabiliyyətlərini daim mükəmməlləşdirir. İşçilərinin bacarıq və qabiliyyətlərini üzə çıxarmaqla belə liderlər hər bir işçinin ürəyinə yol tapa bilir və onların uzunmüddətli rəğbət və sadaqətini qazanır. Sadə dillə desək, insanlarla münasibətlərini yaxşılaşdırdıqca sən öz liderliyini möhkəmləndirirsən. İnsani münasibətlər bu dərəcədə vacibdir. Çox sadə lider tanıyıram ki, işçiləri ilə münasibətlərinin necə olması heç vəzifələrinə də deydi. Onlar öz missiyalarını çox sadə görürdü. Gəlir gətirmək və səhmdarların qiymətini bilmək. Yerdə qalan hər şey mənasızdır. Bu tip qondarma liderlər uzaq görən deyil və onların arasında böyük fərq var. Uzaq görən liderlər şirkətlərindən qısa müddətdə daha çox gəlir çıxararaq onu çətin vəziyyətdə salmır. Özü isə baha medallarını aradan çıxmağa can atır uzaq görən liderlər üçün də qısa müddətli gəlirlər vacib olsa belə, onlar uzun müddətli perspektivlər barədə düşünürlər. Onlar başa düşür ki, insanlara qabiliyyətlərini ortaya çıxartmağa imkan verməklə və şirkətdə güclü istehsal sistemi yaratmaqla daha böyük gəlirlər əldə etmək mümkündür. Sənin dediyin liderlər maraton qaçışına çıxan idmançılar kimidir. Onlar birinci Milli var gücləri ilə qasır, lakin bunu etməklə daha uzun məsafəni qət etmək üçün gücləri qalmır. Nəhayətdə belələri ən uğursuz insanlar olur. Bilirsən, Peter, hər kəs şirkətin başına keçərək işçilərinin sıxıb suyunu çıxarmaqla gəlirlər əldə edə bilər. Lakin tezliklə baxımsızlıq ucu batından insanlar əldən düşəcək və avadanlıq dağılıb gedəcək. Yadda saxla ki, Toyuqlar gecələmək üçün həmişə hindlərinə qayıdır. Sən həyatın təbii qanunlarından qaça bilməzsən. Fikrini başa düşdüm, Julian. Bəs mən ikinci ritualı təcrübədən keçirmək üçün nə etməliyəm? İncə sənə onu göstərməyə hazırlaşırdım. Yaxınlıqdakı ağacın altında oturmuş və öz pikniklərindən məktəb uşaqları kimi zövq alaraq gülümseyən Yaşlı cütlüyə baxaraq dedi. Bu cütlüyü görürsən? Mən bir neçə həftədir onları müşahidə edirəm. Bəzən onları yaxınlıqdakı göldə ördəkləri yemləyən görürəm. Bəzən onları parkın ətrafında velosiped sürəyən görürəm. Bəzən isə burada otların üzərində uzanarkən onların söhbətlərini dinləyirəm. Çulyan aydın utancaqlıqla boynunu aldı. Sənə bir şey əminliklə deyə bilərəm. Bu iki şəxsin çox yaxşı münasibətləri var. Maraqlıdır, görəsən nə qədər vaxtdır evlidlər? Onlar həqiqətən də gənc aşiqiləri oxşayırlar. İşləmə görə 43 ildi. Julian cavab verdi. Ötən həftə onlar elə bu gözəl parkda öz yubileylərini qeyd etdirdilər. Onlar burada dostları ilə birlikdə böyük bir tort kəsdilər. Çox canlı bir şənlik təşkil etmişdilər, - deyə Julian beş piknik stolunun və açıq qırmızı güllərin olduğu yerə işarə etdi. 43 il. Bu zəmanədə və bu yaşda bu çox heyran tamizdir. Onların bu qədər uzun müddətdə birlikdə olmasının səbəbini görmək çətin deyil. Julian küləyliyini çıxarıb üzündəki tər əsirləy dedi: Onlar sadəcə uzaq görən liderləri, öz davamçılarının rəğbətini və etimadını qazanmaq üçün istifadə etdiyi Yoq romanın mənə öyrətdiyi əbədi insani münasibətlər prinsiplərinə əməl edir. Etimad hər bir aparıcı şirkətin əsasında duran prinsipdir. İşçilərin sənə, öz menecerlərinə, həmkarlarını etimad göstərmirsə, onlar sənin şirkətin üçün var üzləri ilə çalışmayacaqlar. Etimadsız nə işdə, nə də ailədə öhdəliklər mümkün deyil. Öhdəliklər olmadan isə şirkət ola bilməz. Bəs bu cütlüyü nələr etdiyini şahid olduq, səmimi maraqla soruşdum. Cəmi 4 şey Peter. Verdikləri sözün üstündə durmaq, bir-birinə diqqətlə qulaq asmaq, həmişə bir-birinə şəfqət göstərmək və nəhayət ən başlacağısı bir-birinə həqiqəti demək. Onların gözəl münasibətinin sirri yalnız bunlardır. Yoqrama mənə öyrətmişdi ki, sadaladıqları bütün möhkəm insani münasibətlərin yaranmasının əsasıdır. O mənə demişdi ki, öz davamçılarını ardınca apara bilən və qeyri-adi nailiyyətlərə həvəsləndirən, uzaq görən lider olmaq istəyən hər bir şəxs Bu 4 qaydanı liderlik üslubunun ayrılmaz hissəsinə çevirməlidir. Onlar məhsuldar insan münasibətlərinin özlüdür və sənə gündəlik olaraq ikinci ritualı həyata keçirməkdə köməkli göstərəcək. İlk baxışdan onlar çox sadə görünür. Onlar həqiqətən də mənim komandamı əsaslı təsir göstərə biləcək. Bu ledlə həqiqətlərini öyrələnənlərin çoxunun üzləşdiyi problemdir. Bu prinsiplər o qədər sadə və adi görünür ki, heç kim onları tətbiq etməyə tələsmir. Onlar dəbli görünmür və buna görə də insanlar onları kənara qoyaraq daha gözəgərən və sensasiyalı strategiyalara üstünlük verir. Sən özün Peter, bu 4 prinsipə gündəlik əməl edirsən? Yox. Gəl heç olmasa birincisini nəzərdən keçirək. Sən verdiyin vədlərin əksəriyyətinə əməl edirsənmi? Bu sualın cavabını dərhal bilirdim. Tez-tez verdiyim sözlərə əməl etdirdim. Hər zaman işçilərimə onlarla görüşməyə hazır olduğumu deyr, lakin əslində onların bir problemi olduqda və bunu mənimlə müzakirə etmək istədiklərində bəhanə taparaq görüşdən yayınırdım. Başqa bir vaxtlar Rəhbər vəzifədə çalışan işçimə artıq ona istədiyi kimi daha çox səlahiyyətlər verəcəyəmə söz verdi. Lakin bu sözün arxasında durmurdum. Mən tutulmayan vədlər ustası idim. Necə kiçik və əhəmiyyətsiz olmasından aslı olmayaraq, hər bir verdiyin sözü tutmadığın zaman sən öz xarakterinin bir hissəsini itirirsən. Tulyans kötü pozdu. Hər bir vəd Etdiyin zəngi və ya görüşü təxirə salsa, sən özünə olan etimadı bir az da qırırsan. Hər dəfə vədinə əməl etmədicə, sən rəhbərlik etmək şərəfinə nail olduğun insanlarla arandakı münasibətləri dağıdirsən. Yoqraman tez-tez dediyi kimi, hər dəfə doğru olanı etmədicə, sən doğru olmayanı etmək vərdişini daha da möhkəmləndirirsən. Bəs həmin o yaşlı sevgililər bir-birinə verdiyi vədə tutur? Mən yüksəkdən soruşdum. Əlbəttə, əgər ər söz verirsə ki, arvadını günorta hot dog satılan yerin qarşısında nahar etməyəçin gözləyəcək, sən əmin ol ki, o dediyi vaxtda orada olacaq. Arvadı deyəndə ki, hansısa gün velosipeddə gəzmək istəyir. Əmin ola bilərsən ki, Məs həmin gün onlar velosipedləri ilə birlikdə maşınla dayanacaqdı olacaqlar. Bilirsən, Peter, insanlar verdikləri sözü yerinə yetirəndə daha çox etimat qazanırlar. Arvad da bilir ki, ərinə, ər isə bilir ki, arvadə etibar edə bilər. Bu isə insani münasibətlərdə ən vacib olan davamlılığı möhkəmlədir. Ər və arvad bir-birinə etibar edir. Onlar bir-birinin nəyə qadir olduğunu bilir və qarşılıqlı münasibət etimad yaradır. Heç vaxt verdiyin sözlərin arxasından qaçma. Əmin ol ki, nəticələrindən çox məmnun qalacaqsan. Bilirsən Julian, sən ilk adam sanki verilən sözlərlə insani münasibətlər arasındakı əlaqəni diqqətimə çatdırırsan. Bilirəm ki, dediklərinin hamısı doğrudur. Can atdığım əsir lider olmaq üçün insanlara verdiyim sözlərin arxasında durmalıyam və həqiqətən də onların etibar edəcəyi adam olmalıyam. İşçilərimin etimadını qazanmalı və onların loyallığına nail olmalıyam. Bu gündən etibarən öz sözümün ağası olacağam. Söz verirəm ki, nəyi vəd edirəmsə onu yerinə yetirəcəm. Julian gülümsədi. Nə deyim Sənin sözlərini yadda saxlayacağam. O ayağa qalxıb gəzüşməyə təklif etdiyində günəş hələ də yandırırdı. Yaşına baxmayaraq, Julian-ın bu qədər hərəkətli olması təqdirəlayiq idi. Onun gənc simasında təbəssüm var idi. Parkın ətrafında gəzildikcə o, ikinci ritual barədə ürəkləri necə elə etməyin gücündən və insani münasibətlərin zənginləşdirilməsindən danışmaqda davam edirdi. İkinci ritualı həyatının tərkib hissəsinə çevirə bilmək üçün sənin öyrənməli olduğun ikinci element aktiv dinləməkdir. İşçilərinə diqqətlə qulaq asmaqla əsilliyidir, onların qəlbinə qazana bilər. Liderlərin əksəriyyəti hesab edir ki, keyfiyyətli rəhbərlik etmək üçün onlar çox danışmalıdır. Onların beyninə doldurublar ki, Liderlər danışmalı, onların davamçıları isə dinləməlidir. Uzaqgörən liderlər bilir ki, insanların ehtiyac duyduğu digər bir şey başqalarının onları başa düşməsidir. Hər bir insan söz haqqının olmasını və onun sözlərinin nəzərə alınmasını istəyir. Buna görə də uzaqgörən lider həm də yaxşı dinləyici olmalıdır. İstihsaqlısı da odur ki, bunu etməklə Onlar özləri barədə super həmsöhbət təəssüratı yaradırlar. Məni anlamaqda kömək et, Julian. Sən həqiqətən də demək istəyirsən ki, daha diqqətlə dinləməklə mən öz fikirlərimi daha keyfiyyətli şəkildə çatdıra biləcəm. Bu necə mümkün ola bilər axı? Mən soruşdum. Sən istəyirsən ki, işçilər sənə etimat göstərsin. Doğrudur. Doğrudur. Sən istəyirsən ki, işçilər sənə və sənin şirkətinə loyallıq göstərsin. Doğrudurmu? Doğrudur. Elə isə yadında saxla. Başqalarının nə dediyinə diqqətlə qulaq asmaqla sən onlara hörmət göstərmiş olursan. Sən göstərirsən ki, onlar sənin üçün qiymətlidir və onlara inanırsan. Demək istədim odur ki, sən onlar can yandırmalasan. Onların gözü ilə baxmağı bacarmalısan özünü həm söhbətin yerinə qoymalsan, onun əsl fikirlərini bilməlisən. Yalnız bu yolla sən onları başa düşəcəksən. Onlar da sənin onları başa düşdüyünü hiss edəcək. Başa düşüldüyünü hiss edən insan isə danışmaq növbən çatdıqda sənə qulaq asacaq. Peter, unutma ki, insanlara verə biləcəyin ən böyük hədiyyə 100% diqqətdir. Diqqətlə qulaq asmaq bacarığı çox qiymətli qabiliyyətdir. Mən artıq bilirəm ki, diqqətlə dinləmə bacarığına sahib deyiləm. Sözünü kəsdim. Bu barədə daha çox fikirləşdirsə, daha yaxşı başa düşürəm ki, mənim qulaq asa bilməməyim insanları məndən uzaqlaşdırır. Onların nə dedikləri və nə hiss etdiklərinə diqqət yetirməməklə bildirirəm ki, onlar mənim üçün əhəmiyyətsizdir. İndi bütün bunlar mənə aydın oldu. Əminəm ki, şirkətdəki insanı münasibətlərdə olan ruh düşkünlüyünün və etibarın olmamasının əsas səbəblərindən biri elə budur. Heç vaxt düşünməmişdim ki, dinləmək bu qədər vacib ola bilər. Bəli, bu belədir. Julian cəlt cavab verdi. Gəl sənin bu bacarığını yoxlayaq. Gəl cəlt audit keçirək. Dəyərmi? Peter, əvvəl dediyim kimi, məlumatlılıq dəyişikliyə gətirib çıxarır. Liderlik bacarıqlarını inkişaf etdirməzdən əvvəl sən məhz hansı bacarıqların inkişaf etdirilməli olduğunu dəqiq bilməlisən. Məlum olmayan zəiflik heç bir vaxt güclülüyə çevrilə bilməz. Ona görə də suallarıma cavab ver. Sən başqalarının sözünü tez-tez kəsirsən. Günahkaram. Başkalarının başladığı cümləni onlara imkan verməyib özün tamamlayırsan, hərdən olur deyə yalan danışdın. Sən həm söhbətin danışarkən öz-özünə cavabı deyirsən, bəlkə də mən yayındırıcı cavab verdim. İndi biz ikimiz də bilirik ki, sən dinləmək sahəsində çox ciddi kurs keçməlisən. Sən həqiqətən də ikinci ritualı mənimsəmək və insanların qəlbini qazanmaq istəyirsənsə, o zaman yalnız cavab vermək üçün qulaq asmaqdan əl çəkməlsən. Sən anlamaq üçün dinləməlisən. Julian, bu çox güclü ifadədir, lakin izinizə ver soruşum. Aktiv dinləmək liderliyin vacib elementlərindəndirsə, onda niyə bizim çox azımız bunu edir? Yaxşı sualdır. Birinci səbəb odur ki, insan övladı gördüklərini istiqamətlənir. Bizim hisslərimizin 83%-ni biz gözlərimizlə alırıq. Buna görə də eşikdiklərimizin çoxuna məhəl qoymuruq. Məsələn, səni bir qəbula dəvət ediblər. Gəlirsən və dərhal səni kiməsə təqdim edirlər. Sən həmin şəxslə danışmağa başlayırsan və bir neçə dəqiqə sonra dərk edirsən ki, nəyisə unutmusan. İçki təklif etməyi Zarafatla soruşdum. Yox, onun adını. Mənim həmişə başıma gələnişdir. Təkcə sənin başına gəlmir. İş dünyasındakıların 90%-dən çoxu təqdim olunan adamın adını 8 saniyə sonra udur. Səbəb odur ki, biz yeni bir insanı görən kimi bizim beyinimiz onun vizual və hiss olunan məlumatlarını analiz etməyə başlayır boyunu, çəkisini, cinsini, əl sıxma gücünü və sifət ifadələrini. Bu prosesdə ad diqqətimizdən kənarda qalır. Buna görə də biz eşitdiklərimizə daha artıq diqqət yetirməli. Julian davam etdi. Bir çox liderlərin yaxşı dinləyici olmasının ikinci səbəbi də odur ki, insan övladı dəqiqədə 500 sözü eşidərək dərk etmək bacarığına sahibdir. Baxmayaraq ki, biz daha yavaş Dəqiqədə 100-125 söz deyirik. Həmin fərqdən diqqətimiz yayımmağa başlayır. Maraqlıdır. Düzünü desəm, başqalarının qulaq asmalı olarkən mən çox vaxt fikrimin yayındığını hiss edirəm. Görüşə gedirəmsə, natiqin çıxışına qulaq asmağa vəznə, beynimdə görməli olduğum bütün təcili işləri düşünürəm. Hətta kimnəsə təkbətək danışarkən fikrim başqa yerlərdə olur. Danışana diqqətlə qulaq asmaq və başa düşə bilmək üçün mənə hansısa məsləhət verə bilərsən? Yaxşı qulaq asmaq bacarığı bir az məşq və zaman tələb edir, lakin inan mənə, bunu etməyinə dəyər. Bu yaxınlarda hətta eşitdim ki, dinləmək insanın səhhətini də yaxşılaşdıra, qan təzyiqini aşağı sala, ürək döyünməsini tənzimləyə və insanı daha sakitləşdirə bilər. Bununla yanaşı, Yoq romanın dili ilə desək, sən aktiv dinləyici olmağa çalışmasan, başa düşürəm. Bu bir az ziddiyyətli səslənir, lakin əslində elə deyil. Həvəslə aktiv dinləyici ol. İşçilərini anlamaqdan coşqulan. Bunu necə etməyə gəldiyidə isə, sənə iki sadə ideya verə bilərəm. Birincisi, işçilərinə ən vacib olan və Açıq sonluqlu suallar vermək bacarığını özünə aşla. Sonra isə verilən cavablara həqiqətən diqqətlə qulaq as. Yüksək gəlirli şirkətlərdən birinin lideri bu prosesi daha yaxşı etmək üçün çox sadə və keyfiyyətli ideya irəli sürüb. O, şirkətin müxtəlif şöbələrində çalışan işçiləri bir yerə toplayaraq Onlardan şirkəti necə inkişaf etdirməyin mümkünlüyü barədə detallı və praktik təkliflər irəli sürməsini xahiş edib. Bu təşəbbüsün iki müsbət nəticəsi olub. Birincisi, işçilər hiss etdilər ki, onları dinləyən var və bunun sayəsində şirkətdə mənəvi mühit və inam artdı. İkincisi, menecment şirkətin fəaliyyətini necə yaxşılaşdıra biləcəyi barədə Kənardan gələn məsləhətçə fəzininə onun zəif cəhətlərini daha yaxşı bilən insanlardan pulsuz məsləhət almış oldu. Sonra rəhbərlik ən yaxşı təklifləri seçərək elmi metodların köməyi ilə onların satışdan gələn gəlirlər, müştərilərin rəyi və keyfiyyət göstəriciləri vasitəsilə potensial effektivliyini sınaqdan keçirdi. Öz əməkdaşlarını dinləməklə şirkət bazarın onların fəaliyyət sahəsinə aid olan hissəsində liderə çevrilə bilərdi. Yaxşı, bura qədərini başa düşdüm. Mən cavab verdim. Bəs mənə açıq sonluqlu suallar barədə daha ətraflı danışa bilərsən? Sizə işinizi daha yaxşılaşdıra bilməniz üçün nə edə bilərəm kimi açıq sonluqlu suallar. Əgər sizə yeni kompüter alsam, bu sizə kömək etmiş olar, elə deyilmi? Kimi suallardan daha çox cavablar ortaya çıxara bilər. Bundan başqa, sən bir sıra baş sındıran suallar da hazırlamalsan. Bu tip suallar işçilərinə fikirlərini daha aydınlatmaq və səninlə əlaqə qurmaq imkanını yaradır. Misal çəkə bilərsən. Sizin işinizdəki ən vacib nailiyyətiniz nə olub? Siz nəyi etməkdən zövq alırsınız? Bu şirkəti daha uğurlu etmək üçün hansı 3 üç işə edə bilərik? Sizi nə həvəsləndirir? Əgər bu şirkətin rəhbəri olsaydınız, nəyi dərdiniz? Bu sualların hamısı yaxşıdır, lakin mənim məsləhətim odur ki, sən bir az düşünərək suallarını tərtib edəsən. Demək istədiyim odur ki, Sən sual verməkdə mahir olmalısan. Fikirləşsən ki, mən sənə sadəcə sual verməyi təklif edirəm. Onda unutma, sual verən şəxs əslində söhbəti aparandır. Doğrudan, doğrudan aktiv dinləyici bacarığı inkişaf etdirmək üçün tətbiq edə biləcəyin ikinci metod eşittiklərinin öz sözlərinlə qısa xülasəsini etməkdir. Bunu etməklə əmin olacaqsan ki, həm söhbətinin dediyi sözləri düz başa düşmüsən, o isə öz növbəsində sənin onu başa düşdüyünü biləcək. Bəs eşitdiklərimi necə öz sözlərimlə ümumiləşdirib deyə bilərəm? Özün üçün, əgər sizi düz başa düşdüyümsə, siz demək istəyirsiniz ki, tipli ifadələr müəyyənləşdir. İnan mənə Peter, bu kimi suallar İnsanın münasibətlərdə və lider olaraq sənin bacarıqlarına sehirli təsir göstərəcək başqa küzlü stratejiya qeydlər etməkdir. Təsəvvür et, işçilərin danışdığı zaman sən dəftərcəni və qələmini çıxararaq onların dediklərini qeyd etsən, onlar nə fikirləşəcək? Bu sadə jest onlara işarə edəcək ki, sən onların dediklərini ciddi yanaşırsan və ən nəhayət Səmimi ol. Sənə öyrətdiyim metodlar insanı aldatmaq üçün deyil. Onlar sənə öz işçilərinlə əlaqə qurmağa yardım etmək üçündür. Ancaq sən həqiqətən səmimi olmasan, insanlar bunu hiss edəcək və o zaman sən nə onların etibarını, nə də hörmətini qazana biləcəksən. Güman edirəm oradakı cütlük bir-birini yaxşı dinləməyə bacarır, hə? Tamamilə doğrudur. Arvad danışanda əri diqqətlə ona qulaq asır. Əri danışarkən isə arvadı onun dedikštlərini ümumiləşdirib təkrarlayır ki, ona diqqətlə qulaq astığını göstərsin. Sən elə düşünmək ki, mən günlərla oturub bu iki adamın şəxsi söhbətini dinləyirəm. Lakin eşitdiklərim mənə yetərincə əsas verib ki, onların gözəl dinləmə sənətinə sahib olduğu qərarına gəlim. Sən də belə olmalsan, yaxşı Bu ideyə ana təslim oldum. Mənimlə bölüşdüyün digər liderlik həqiqətləri kimi bu da çox mənalıdır. Səni düz başa düşdüyümsə, demək istəyirsən ki, mənim ikinci ritualım ürəyinlə apar tələbini, verdiyim sözləri tutmaqla, eləcə də aktiv dinləyici olmaqla yerinə yetirə bilərəm. Onun indicə danışdığını ümumiləşdirməyimi və öz sözlərimlə də strategiyasından istifadə etdiyimi başa düşərək Julian şöylə saçdı. Sonra o kürəyimə vuraraq dedi. Gəl gedək hotdog ala. Sən hələ də hotdog yeyirsən? Mən təəccüblə soruşdum. Ax o bu fiziki görünüşü Himalay dağlarında yeddi sağlam qidaların hesabına əldə edə bilmişdi. Bunu sənin üçün edirəm dostum. Axı sən artıq azmış olmalısan. O qayğı ilə bildirdi. Biz gəzişdiyimiz vaxtda Julian daha bir əbədi həqiqəti mənimlə bölüşdü. Bu insanlar arasında qarşılıqlı anlaşmanın, hörmətin, layallığın və məsuliyyətin formalaşdırılmasına aidd idi. Mütrik liderlər həmişə qayğıkeş olur. Onlar işçilərinə mülayim münasibət və səmimi qayğı göstərir. Peter insanın ehtiyacı olan Başqa bir xüsusiyyəti həmişə nəvaziş hiss etmək istəyidir. Məşhur Harvard psixoloqu William Jamesin dediyi kimi, insan təbiətinin xüsusiyyətlərindən biri qiymətləndirilməyə can atmaqdır. Vacibdilsən kimsən, gənc məktəblisən, yoxsa adi işçi. Bu planetdəki hər bir insan özünə qarşı xoş davranış arzusu ilə alışıb yanır. Əsl liderlər bunu bilir və insanlardakı bu ehtiyacı daima qayğıkeş olmağa çalışmaqla ödəyir. Daim qayğıkeş olmaq nə deməkdir? Bu, iş prosesində öz insanlığını itirməməkdir. Bu həftənin hər bir iş günü insanlara nəzakət, diqqət və hörmət göstərməkdir. Nəzakət isə biznesdə həttən artıq vacibdir. Peter Drucker Bir zaman qeyd etmişdi ki, üslublar sanki şirkətin maşınının fəaliyyətini təmin edən mayedir. Buna görə də işçilərinə qarşı mülayim ol. Onlara hörmət və qayğı göstər. Məncə, Qoytə insanlar da ol olmalı olduqları kimi davran və onlara ola biləcəkləri kimi olmağa kömək et deyərkən daha yaxşı ifadə edib. Bu, mənim dostum DDL-in uğurun sirlərindən biridir. Lakin, Julian, zəhmət olmasa dey görüm, insanlara daim mülayimlik göstərməklə mən üzü yumşaq görünməyəcəm. Mən həm şey eşitmişəm ki, ən yaxşı liderlər sərtli olmalıdılar. Julian cavab vermədən mənə qalın xotto qaldı və onu necə xardal və ədviyatla bəzədiyimi seyr etməyə başladı. Hiss edirdim ki, O sualımın vacibliyini başa düşür və bu səbəbdən də cavabını ətraflı fikirləşirdi. Uzaq görən liderlər özündə insaniyyətlə cəsarəti birləşdirir, şairana cavab geldi. Təəssüf ki, bütün liderlər həqiqi deylədir. Sən nəyi nəzərdə tutursan? deyə naharma davam edərək soruşdu. Bir çox liderlər sənin indicə dediyin ifadəyə inanır. Onlara həmişə deyilib ki, Əsl liderlər çitdi və mütləqiyyətçi olmalıdır. Düşünülür ki, mülayim olmaq iş tələblərində yazılmadığı üçün onların mülayim olmasına ehtiyac yoxdur. Onların əksəriyyəti təbiətcə əxlaqlı adam olmasına baxmayaraq öz həqiqi təbiətlərini gizlətməli olur və çitdi davranmaqla şirkətdə qorxu mühiti yaradırlar. Kədərlisi də odur ki, diktator tipli liderlik stili Yalnız iki nəticəyə gətirib çıxarır. Ya insanlar qorxaq olur, ya da üsyan edir. Hər iki halda şirkəti tezliklə rəqibləri məğlub edir. Flores Nightingale yazırdı. Qorxu atmosferində necə də az nəticə əldə etmək olur. Tulya fasilə verdi və sonra əlavə etdi. Mən demək istəmirəm ki, uzaq görən liderlər güclü deyil. Şəraitin tələb etdiyi hallarda Onlar hətta qaba olurlar. Əslində, əsl liderlər bütün rəhbərlərdən güclüdür. Çünki onların öz xəyallarına sadiq qalmaq və daim düzgün saydığını etmək üçün böyük cəsarətə ehtiyac var. Lakin onlar heç vaxt öz işçilərinin maraqlarına etnasız yanaşmır. Nə qədər məşğul olmalarına baxmayaraq, onlar həmişə qayğılarını göstərmək üçün zaman tapa bilirlər. Onlar insan olduqlarını göstərməkçən qorxmurlar. Bu həssaslıq onları davamçıları ilə yaxınlaşdırır və aralarında davamlı bağ yaradır. Demək istəyirəm ki, Peter, sən həqiqətən də qlobal texnologiyaları dünya səviyyəli şirkətə çevirmək istəyirsənsə, o zaman biznes jurnallarında ortaya çıxan yeni dəbli idarəetmə uydurmalarını unut və diqqətini əbədi liderlik həqiqətlərinə cəmlə. Bu prinsiplərdən ən vacibi isə odur ki, insanlar elə bir lider istəyirlər ki, onlara dəyər versin və qayğı göstərsin. Onların gündəlik işini mənalı edə biləcək, dəyərli və inandırıcı məqsəd göstərə biləcək, uzaqgörən liderlərə ehtiyacı var. Ən başlıcası isə insanlar onlara xeyirxah birinin rəhbərlik etməsini istəyir. Bəs təcrübədə daima halına yanmaq necə olur? Sadəcə o iki aşiqilərə bax. Julien yaşlı züstlüyə işarə edərək dedi. Həmin an ər piknik səbətindən sevgilisini isti günəşdən qorumaq məqsədi ilə gün işliyapasını çıxartdı. Bu insan həmişə Yoqramanın dediyi kimi ki, kiçik diqqət hərəkətləri edir. O daima arvadna Onun qayğısına qaldığını göstərməyə çalışır. Bəzən ona kölgə yaratmaq üçün başının üzərində çətir tutur. Bəzən ona soyuq içki təklif edir. Bir neçə həftə əvvəl möhkəm yağış yağarkən mən onun arvadını böyük gölməçədən qucağında necə keçirdiyini gördüm. Nə təklif edirsən, Julian? Demək istəyirsən ki, mən işçilərimə soyuq içkilər təklif edim və hər dəfə dayanacağımızı su basarkən Onları qucağımda keçirəm o gölməçələrdən. Mən istisna ilə dedim. Əlbəttə yox. Sən ki məni yaxşı tanıyırsan. Hətta enerjili və çevik hüquqşünas olarkən belə mən realistidim. Demək istədiyim odur ki, ki, kiçik diqqət hərəkətləri ovqatının bütün şirkətə yayılması üçün yollar axtarıb tapmalısan. Əvvəldə dediyim kimi, insanlara nümunə olmalısan öz hərəkətləri ilə lider göstərir ki, hansı hərəkətləri etmək olar. Öz qayxını göstərə bilmək üçün hətta xırdalıqlardan da istifadə et. Məsələn, məsələn, işinin öhdəsindən uğurla gəlmiş əməkdaşa əllə yazılmış təşəkkür açıqçaçı göndər. Şəxsən tanıdığın bir rəhbər şirkətində çalışan bütün 10 min işçisinə əllə yazdığı milad təbrikləri imzalayıb. O, dekabr ayında hər bir işçiyə çatacağına əmin olmaq üçün yanvar ayından başlayaraq gündə bir neçə təbrik açıqcası yazırdı. Əlbəttə, bu onun gərgin iş qrafikindən bir neçə dəqiqə aparırdı. Lakin deyə bilməzsən ki, bu hərəkət onun işçilərinə heç bir təsir etmirdi. Və ya məsələn, Sem Waltonun etdiyi kimi Sən öz zənglərinə özün cavab verə bilərsən. Nə üçün sən dəhlizdə gəzərkən işçilərindən səmimi olaraq ailədə işlər necədir deyə soruşmuyasan? Xerox şirkətinin rəhbəri Paul Aller şirkətin ən yaxşı işçiləri ilə şəkil çəkdirir və həmin şəkilləri onlara gördükləri iş üçün minnətdarlıq əlaməti olaraq göndərirdi. Bu cür kiçik diqqət hərəkətləri insanları böyük təsir edir. Bu hərəkətlər zaman kəstikcə toplanır və sənin işçilərinə göstərir ki, sən həqiqətən də onların qayğısına qalırsan. Onlar da əvəzində sənə qayğı göstərir. Rəhbərlik etdin insanlara daha çox diqqət ayır. Albert Einstein dahiyanə demişdi. Dəfələrlə əmin oluram ki, həyatımız həm vətənlərimizin əməyi üzərində qurulub və bu qarşılıqlı olmalıdır. Raziyam Zülyan, əlbəttə, mənim işim çox olur, lakin bilirəm ki, öz işçilərimlə yaxından bağlılıq yarada bilməyim üçün bu dəyişikliklərin heç olmasa bir hissəsini etməliyəm. Sən deyirsən ki, kiçik hərəkətlər böyük nəticələrə gətirib çıxara bilər. Doğrudur. Tamamilə doğrudur. 1963-cü ildə meteorolo Edvard Lorenz kiçik bir halın şərhinini verdi. Sinqapurdakı kəpənəyin qanadlarını çırpması zamanı yaranan dalğa şimali Karolinadakı qəsrğaya təsir edə bilər. Meteoroloji komitədəkiləri təəccübləndirərək o sübut etdik ki, bu mümkündür və bununla da dünyanın səbəblə nəticənin ölçülərinin eyni böyük bir maşın olduğuna dair uzun illər mövcud olan fikirləri altüst etdi. Lorenzin nəzəriyyəsi Kəpənək effekti kimi məhsullaşdı və insanlara dünyada kiçik hərəkətlərin böyük nəticələrə gətirib çıxardığına dair təbi prinsipini xatırlatmaqdadır. Kiçik qayğı hərəkətlərdə bunun kimidir, Peter. Yəni uşağa dünyaya gəlmiş işçiyə şəxsi təbrik səngi və ya hər hansı çətinliklə üzləşən işçi ilə fərdi görüş insanların Sənin barəndə düşündüklərini əhəmiyyətli dərəcədə dəyişə bilər. Yadda saxla ki, əllə görüşməyi faks vasitəsi ilə etmək olmur. Sən ikinci ritualı həyata keçirərkən insanlara həqiqətən də qəlbin nə rəhbərlik edə biləcəyin 4-cü prinsipin nə olduğunu qeyd etmişdin. O nə idi? Verdiyin vədlərə əməl etmək. Diqqətli dinləyici və daim qayğıkeş olmaqla yanaşı, insanın münasibətlərdəki başqa əməl doğru danışmaqdır. Rəhbərlik etdikləri insanların qəlbində və zehnində özünə yer tapan ən yaxşı liderlər açıq və düzgün insanlardır. Əslində onlar fanatik dərəcədə düzgün insanlardır və belə olduqları üçün də hamının etimadını qazanırlar. Onlar eyni zamanda hamı ilə məlumatları bölüşür və bütün işçilərin həqiqətlərdən xəbərdar olmasını vacib sayırlar. Bilirlər ki, liderliklərinin uzunmüddətli uğurlu olması onların hər bir şəraitdə məlumat bölüşməsindən və həqiqətləri danışmasından aslıdır. Bəs sən əsl liderlər barədə açıq deyərkən nəyə nəzər də tutursan? Sənin xəyallarına dəstəyini və etimadını həqiqətən qazana bilmək üçün adamlara onun əsas elementləri barədə bacardığınca cəhə çox məlumat verməlisən. Sənin etdiklərin barədə nə qədər çox məlumatlı olsalar, o qədər də sənə işində yardım edəcəklər. Diqqətli dinləyici qaydasında olduğu kimi, burada da açıq olmaq və insanlarla ideyaları bölüşmək onlara hörmətin əlamətidir. Onlara təsir edəcək işlər barədə ədalətli və vaxtında verilmiş məlumat vacib olduqlarını, sənin onlara dəyər verdiyini göstərir. Sən bu ünsiyyət xəttini daim açıq saxladıqca işçilərin səni lider olaraq yüksək qiymətləndirəcək və sənin uğursuzluğunu isləm istəməyəcək. Məs bu zaman möcüzə başlayaq. Nəyin nəzərdə tutursan? Yoq Raman inanırdı. Uzaq görən liderlərin işçilərlə ünsiyyətinin keyfiyyəti ən yüksək səviyyəyə o zaman çata bilər ki, insanlar həmin münasibətlərə onun uğursuzluğuna yol verməmək üçün əllərindən gələni etsinlər. Bu hal baş verdikdə isə şirkətin edə bilməyəcəyi iş qalmır. Bilirdim ki, Juliya'nın danışdığı nümunəvi liderlikdən çox uzaq. Mən şirkətin işləri barədə nə qədər az adam bilsə O qədər yaxşıdır, r inanan məktəbin yetirməsi idi. Onların dediyi işlə bağlı bilməli olduqları məlumatlardan əlavəsinin onlara aidiyyəti yox idi. Lakin Çulyanın dedikləri həqiqət idi. Tam məlumatlı insanlar mənim qərarlarımın səmərəsini daha tez başa düşə bilərdi. Şirkət barədə daha çox məlumatlı olmaq onlarda mənə etibarı artırar də hansı şəraitdə çalışdığımı göstərərdi. Onlar həm də şirkətə özlərinə daha doğma hiss edərdi. Julianın mənə dediyi sadəcə həqiqət deyil, həm də yerinə düşən bir iş idi. Açıq və düzgün olmaq həm də o demək idi ki, sən problemləri hələ sözü olduqları zaman həll etməyə çalışırsan və onların böyüməsinə yol vermirsən. Julian əlavə etdi: Yenə də başa düşmədim. İndi misal göstərərəm. Məşhur şirkətlərdən birində rəhbər vəzifədə çalışan şəxs getdikdən sonra böyük ruh düşkünlüyü yaranır. Şayələr yayılır ki, onu işdən məcburi azad ediblər. Bir çoxlar da işlərini itirməkdən qorxmağa başlayıb. Xoşbəxtlikdən şirkətin prezidenti uzaq görən lider olub. O açıq və düzgün olmağın vacibliyini dərk etdiyi ilə Həqiqətdə nəyin baş verdiyini izah etmək üçün ümumi iclas çağırır. Aydın olur ki, həmin rəhbər şöbədəki məhsuldarlığı və effektivliyi artırmaq üçün qısa müddətə işə götürülmüşdü. Şöbə yaxşı işləməyə başladığı və həmin şəxsin də öz vəzifəsini yerinə yetirdiyini nəzərə alan prezident hesab edib ki, onun müqabiləsini uzatmağa ehtiyac yoxdur. Baxmayaraq ki, Həmin rəhbər qərardan kədərlənmişdi, lakin o, əvvəlcədən müqavilənin müvəqqəti olduğunu bildiyi üçün heç bir tələbsiz getmişdi. Öz işçiləri ilə səmimi davranmaqla və baş verənlərdən xəbədar etməklə prezident hadisələrin mənfi istiqamətdə irəliləməsinin qarşısını alaraq onu müsbətə doğru yönləndirə bilib. Bu necə olur? Çünki o işçilərinə həmin rəhbər vəzifədə olan şəxsin getməsinin əslində yaxşı siqnal olduğunu görməyə imkan verdi. O başa saldı ki, əslində bu qeyd edilməli bir hadisədir. Çünki bu o demək idi ki, əvvəllər keyfiyyətsiz işləyən şöbə artıq kənar mütəxəssisin köməyi olmadan qaydasında fəaliyyət göstərirdi. İşçiləri açıq danışan prezident onlara daha pozitiv reallığı göstərə bildi və problemi yerindəcə həll etmiş oldu. Məselənin böyüməsinə imkan vermə. Qərarlarının arxasında duran səbəbləri izah et və öz işçilərinə şəffaf ol. Ardınca aparmaq məhz bundan ibarətdir, mənim dostum. Əvvəldə dediyim kimi, sən öz işçilərinə reallığı göstərməlisən və onların məlumatlı saxlama sənə bu işdə böyük köməkliyyə edəcək. Belə olduqda Problemlər böyümür və anlaşılmazlıqlar aradan qalxır. İndi etiraz etmirsənsə, mən getməliyəm. Mən başqa bir iş görməliyəm. Bu gün çox maraqlı idi. Belə yaxşı şagird olduğun üçün sənə təşəkkür edirəm. Hara tələsirsən belə soruşdum. Mən ulduzlara baxmağa gedirəm, deyə sirli cavab gəldi. O nə deməkdir? Bu barədə sənə Sən buna hazır olduqdan sonra da danışacağam. İndi isə qaçmalıyam. Bu nə deməkdir, Julian və ulduzlar? Bizim golf klubundakı görüşümüz zamanı onun göydəki ulduzlara baxaraq dodaq altı nəsə dediyi yadıma düşür. Yəqin yenə də eyni şeyi etmək üçün tələsirdi. Açığını deyim, bütün bunlar bir az qəribə gəlirdi. Xüsusilə də Julian üçün. Hər şeydən əlavə, Axo əvvəlki həyatında iş dünyasının super ulduzu idi. O, Harvard hüquq məktəbinin ən yaxşı qiymətlərlə bitirmiş, sonra isə ölkənin ən görkəmli hüquqşünaslarından biri olmuşdu. İndi isə o, rahib keyimində ətrafda dolaşaraq ulduzları sayır. Mən heç zaman Juliyanın başa çata bilmirdim. Məncə, onun cazibəsinin bir hissəsini də elə bu təşkil edirdi. Gözlər Sulyan narahatlıqla səsləndi. Mənə bulmacanın digər hissəsini verməyəcəksən və bir də biz yenə nə vaxt görüşə bilərik? Məni belə ortalıqda buraxda bilməzsən. Mən həqiqətən də Yoqramanın liderlik formulunu öyrənmək istəyirəm. O artıq qlobal texnologiyalarda özmüz səsini göstərir. Al bunu götür. O mənə bizim yerli professional basketbol klubu olan Sky Campersin oyununa yan çərgədəki yer üçün bilet uzadaraq dedi. Başa düşmədim, Julian, bu nə üçündür? Biz oyun zamanı görsəcəyik. Orda sənə göstərmək istədim, xüsusi bir şey var və həm də bu mənə sənin üçün başqa hotdog almaq imkanı verəcək. Nahar üçün aldığımı sən lap uddun. Yaxşı ki barmağımı yemədin. O Zarafatlı dedi. Bu sözlərlə o yoxa çıxdı. Parkın o biri başında saxladığım maşınıma doğru addımlamağa başladı. Julian şirkətimi inkişaf etdirmək üçün o qədər əziyyət verdi ki, həyəcanımın özümə yer tapa bilmirdim. İkinci ritualı və onun komponentlərini həyata keçirmək üçün səbirsizlənirdim. Məndə gələcəyə ümid yaranmışdı və geri dönərək Öz biliklərimi mənimlə bölüşdüyü üçün bu müdrük insana minnətdar edim. Maşınıma yaxınlaşdıqca şüşəslərin altına nəyisə qoyulduğunu gördüm. Yox, ola bilməz. Yeni bir cərimə qabızı. Bu həftə mənim 3 cəriməm var idi, deyə fikirləşdim. Lakin tezliklə başa düşdüm ki, bu cərimə qabızı deyildi. Bu üstündə incəliklə işlənmiş C .m yazısı olan bir zərfindir. Bu Julianın keçmiş günlərdə istifadə etdiyi şəxsi dəftərxanasına aidd idi. Mən onu şüşəslərin altından götürərək içində hansı sürprizin olacağını bilmək üçün açdım. Məəccüz olmadım. Bu, ümid etdiyim kimi bulmacanın 3-cü hissəsi idi. O birlər kimi bu taxta parçasının da üzərində sözlər həkk olunmuşdu. Artıq bilirdim ki Onun da üzərində Juliyanın Himalay dağlarındakı macəraları zamanı öyrəndiyi qədim liderlik həqiqətləri sisteminin 3-cü ritualı barədə ipucu var idi. Sözlər çox sadə idi. Ritual 3. Həmişə mükafatlandır, yorulmadan etiraf et.